Badminton. Badminton raketka ilə oynanan tenisə bənzər bir oyundur. Bu sual məndən qəbuluna düşmüşdür. Badminton raketka ilə oynanan tenisə bənzər bir oyundur. Bəs badmintonda oyunun əsas məqsədi nədir? Hər bir idmançının xüsusi hazırlanmış badminton topunu, yəni valanı raketka ilə rəqibin sahəsinə atmaq və rəqibdən gələn topu öz sahəmizdə yerə düşməyə qoymamaqdır. Bu oyunun əsas məqsədidir. Yəni biz raketka ilə valanı rəqib tərəfə göndərib xal qazanmalıyıq. Rəqibdən gələn valanı öz sahəmizdə yerə düşməyə qoymamalıyıq. Badmintonun adı İngiltərənin Badminton şəhərinin adından götürülür. Bu sual da məndən qəbuluna düşmüşdür. O hansı idman oyunudur ki, adı ölkənin şəhərinin adından götürülür? Bəli, badminton İngiltərənin Badminton şəhərinin adından götürülür. Badminton qədim Malayada yaranıb, sonralar Asiyanın başqa ölkələrində, Danimarkada, İngiltərədə daha çox inkişaf edib yayılmışdır. Eramızdan əvvəl 5-ci minillikdə badmintonun atası sayılan Tijanzi adı verilən bir oyun oynanılmışdır. Nə zaman? Eramızdan əvvəl 5-ci minillikdə badmintonun atası sayılan Tijanzi adı verilən bir oyun oynanılmışdır. 19-cu əsrin ortalarında badmintona bənzəyən bir oyun Hindistanda Poana adı ilə oynanılmışdır. Bəs badminton nə zaman yaranıb? Badminton yaranıb 1872-ci ildə. İlk dəfə 1872-ci ildə İngiltərənin Badminton şəhərində Hindistandan qayıtmış ingilislər tərəfindən nümayiş etdirilib. Yəni artıq bu oyun oynanılıb. Neçənci ildə? 1872-ci ildə İngiltərənin Badminton şəhərində Hindistandan qayıtmış ingilislər tərəfindən bu oyun ilk dəfə nümayiş etdirilib. Elə badmintonun yaranma tarixi də 1872-ci ildir. Hər bir idman oyunu yarandıqdan sonra həmin idman oyununun Olimpiya oyunları proqramına daxil olmağı var. Bəli, badminton da olimpisk idman növüdür. Yəni klassikdir, Olimpiya oyunları proqramının daxildir. Badminton yarandı 1872-ci ildə. Yaranışından 100 il sonra, üzərinə 100 il gələndə edəcək 1972. Birazdan birinci. Yarandı 1872-ci ildə. Yaranışından 100 il sonra 1972-ci ildə ilk dəfə Münhen Olimpiya oyunları proqramında nümayiş etdirildi. Yəni tanıtım məqsədi ilə ki, belə bir idman oyunu var. Demək, badminton ilk dəfə, yəni birinci dəfə 1972 Münhen Olimpiya oyunlarında nümayiş etdirildi. İlk Olimpiya oyunlarında nümayiş etdirildikdən 16 il sonra 1988 Seul Olimpiya oyunları ikinci dəfə Seul Olimpiya oyunlarında nümayiş etdirildi. Yəni yenidən təkrar nümayiş etdirildi. Demək, badminton ilk dəfə, yəni birinci dəfə 1972 Münhen Olimpiya oyunlarında nümayiş etdirilib. İkinci dəfə 1988 Seul Olimpiya oyunlarında nümayiş etdirilib tanıtım məqsədi ilə. Demirəm burada proqrama daxil olub. Sadəcə 2 dəfə Olimpiya oyunlarında nümayiş etdirilib. Və ikinci dəfə 1988 Seul Olimpiya oyunlarında nümayiş etdirildi. Bunun nümayişindən 4 il sonra 1992-ci ildə üçüncü dəfə rəsmi olaraq Olimpiya oyunları proqramına daxil edildi. Demək ki, badminton 2 dəfə Olimpiya oyunlarında nümayiş etdirilib, üçüncü dəfə rəsmi olaraq Olimpiya oyunları proqramına daxil edilib. Üçüncü Olimpiya oyunları harda keçirildi? 1992-ci ildə Barselonada. Sayca neçənci Olimpiya oyunları idi? 1992 Barselona sayca 25-ci Olimpiya oyunlarıdır və Olimpiya oyunları 4 ildən bir keçirilir. Demək, üçüncü rəsmi olaraq 1992 Barselona Olimpiya oyunları proqramına daxil edildi. İndoneziyalı idmançılar bu idman növündə həm kişilər, həm də qadınlar arasında ilk Olimpiya çempionu oldular.
Demək 92 Barselonada ilk Olimpiya çempionu İndoneziyalı idmançılar olmuşdu. Həm kişilər, həm qadınlar. Bəs Azərbaycan nə vaxt, yəni neçənci ildə badminton idman növündən rəsmi olaraq Olimpiya oyunları proqramında iştirak edib və iştirak edən idmançımız kim olub? Edi Reski Divichayo. Edi Reski Divichayo idmançımızın adıdır. Tokyo 2020 Olimpiya oyunlarında badminton üzrə ilk dəfə Azərbaycanı təmsil edib. Demək, Azərbaycan badminton idman növündən ilk dəfə 2020 Tokyo Olimpiya oyunlarında iştirak edib və Azərbaycanı təmsil edən idmançımız Edi Reski Divichayo olmuşdur. Badminton neçənci ildə yarandı? Badminton yarandı 1872-ci ildə. Badmintonun yaranışından 4 il sonra 1872-ci üzərində 4 il keçəndə ilir 1876. Badmintonun yaranışından 4 il sonra 1876-cı ildə artıq oyun qaydaları işlənib hazırlandı. Demək, badmintonda qaydalar 1876-cı ildə işlənib hazırlandı. Yəni badmintonun yaranışından 4 il sonra. Badmintonda dünya və Avropa çempionatı bir ildən bir keçirilir. 1977-ci ildə İsveçrədə birinci rəsmi dünya çempionatı keçirildi. 1968-ci ildə ilk Avropa çempionatı keçirildi. Demək, badminton üzrə ilk dünya çempionatı 1977-ci ildə İsveçrədə, ilk Avropa çempionatı 1968-ci ildə keçirilib. Söhbət ilk Avropa çempionatından gedir. Dünya Badminton Federasiyası 1934-cü ildə yaradılıb. Bütün federasiyaların yaranma səbəbi həmin idman növünə nəzarət etməkdir. Məsələn, FIBA Beynəlxalq Basketbol Federasiyası basketbola nəzarət edir. FIFA futbola nəzarət edir. Sonra Dünya Badminton Federasiyası badmintona nəzarət edir. Demək, Dünya Badminton Federasiyası neçənci ildə yaradıldı? 1934-cü ildə yaradıldı. Bəs Azərbaycanda badmintonun inkişafı haqqında nə deyə bilərik? Azərbaycanda badmintonun rəsmi yaranma tarixi 1962-ci il hesab edilir. Demək, Dünya Badminton Federasiyası, Dünya Federasiya 1934-cü ildə yaradılıb. Azərbaycanda badmintonun rəsmi yaranma tarixi 1962-ci il hesab edilir. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının dosenti mərhum Nazim Əliyev badmintonun sirləri ilə tanış olmuş və badmintonun Azərbaycanda əsasını qoymuşdur. Demək, Azərbaycanda badminton yaranıb 1962-ci ildə, Dünya Badminton Federasiyası yaranıb 1934-cü ildə. Bəs Azərbaycan Badminton Federasiyası, yazırıq Azərbaycan Badminton Federasiyası neçənci ildə yaranıb? Azərbaycan Badminton Federasiyası 1962-ci ildə yaranıb. 1962-ci ildə yaradıldı. Bəs Azərbaycan Badminton Federasiyası neçənci ildə təsis edildi? Yəni yenidən bərpa edildi. Azərbaycan Badminton Federasiyası 1996-cı ildə yenidən təsis edildi. Yəni yenidən bərpa edildi. Və bəs neçənci ildə Azərbaycan Badminton Federasiyası Dünya Badminton Federasiyası və Avropa Badminton Federasiyasının üzvüdür? Azərbaycan Badminton Federasiyası 1997-ci ildən Dünya Badminton Federasiyasının və Avropa Badminton Federasiyasının üzvüdür. Demək, Dünya Badminton Federasiyası 1934-də yarandı. Azərbaycan Badminton Federasiyası 1962-də, elə 1962 Azərbaycanda badmintonun yaranması vaxtıdır, inkişafıdır.
Azərbaycan Badminton Federasiyası 1996-cı ildə təsis edildi. Yəni 96-cı ildə təsis edilmə nədir? Yəni yenidən bərpa edildi və təsisindən bir il sonra 1997-ci ildə Azərbaycan Badminton Federasiyası Dünya Badminton Federasiyasının üzvü oldu. 96-cı ildən 2015-ci ilə qədər Kamal Abdullayev Azərbaycan Badminton Federasiyasının prezidenti olmuştur. 2015-ci ilin iyun ayından Mikhail Cabbarov Azərbaycan Badminton Federasiyasının prezidenti seçilib. Yəni 2015-ci il iyun ayında Mikhail Cabbarov Badminton Federasiyasının prezidenti seçilib. Hazırda Azərbaycan Badminton Federasiyasının prezidenti Talih Ziyadovdur. Yəni vəzifə hal-hazırda vəzifəni Talih Ziyadov icra edir. Demək, Azərbaycan Badminton Federasiyasının prezidenti Talih Ziyadovdur. Biz dedik ki, badmintonda dünya və Avropa çempionatları bir ildən bir keçirilir. Dünya Badminton Federasiyası 34-də yarandı. 2 ildən bir, baxın bu qayda dəyişib, vaxtilə 3 il deyirdik, amma indi yeni qayda deyir, 2 ildən bir kişilər arasında Thomas Kuboku, qadınlar arasında Uber Kuboku keçirilir. Uber Kuboku. Demək, 2 ildən bir kişilər arasında Thomas Kuboku, qadınlar arasında Uber Kuboku uğrunda beynəlxalq miqyaslı badminton yarışları keçirilir. Thomas Kuboku, yəni kişilər arasında keçirilən Thomas Kuboku. Yazırıq bura Thomas. İlk dəfə keçirilib 1948-ci ildə. Qadınlar arasında keçirilən Uber Kuboku ilk dəfə keçirilib 1956-cı ildə. Badminton oyun qaydaları. Badminton oyunda komandanın maksimum 10-12 oyuncusu ola bilər. 1. Komandanın maksimum 10-12 oyuncusu ola bilər. Yəni bu da biz demirik bir komandada, yəni kateqoriya, yaş kateqoriyasına görə bu belədir. Məsələn 18 yaşlar, 19 yaşlar bir komandanın maksimum belə deyək 10-12 oyuncusu ola bilər. Badminton təklər arasında yazıram. Təklər arasında. Badminton cütlər arasında. Üçüncünü qeydək qarışıq cütlər arasında. Qarışıq cütlər arasında oynanılan bir idman oyunudur və bu növlərin üçü də Olimpiya oyunları proqramına daxildir. Yəni klassikdir. Təklər deyəndə kimlər nəzərdə tutulur? Birin birə, bir nəfər mən, bir nəfər rəqib. Cütlər deyəndə 2 nəfər bizim oyuncu, 2 nəfər rəqibin oyuncusu. Qarışıq cütlər deyəndə bir kişi, bir qadın biz, bir kişi, bir qadın rəqib. Yəni badminton təklər arasında, cütlər arasında, bir də qarışıq cütlər arasında oynanılan bir idman oyunudur. Bu növlərin üçü də Olimpiya oyunları proqramına daxildir, yəni klassikdir. Bəs badminton yarışları hansı kateqoriya üzrə keçirilir? Badminton yarışları 5 kateqoriya üzrə keçirilir. Birinci, qeyd edirik. Təklər oğlanlar. İkinci olacaq təklər qızlar. Üçüncü cütlər oğlanlar. Dördüncü cütlər qızlar. Beşinci qarışıq cütlər. Bəli, badminton təklər, cütlər, qarışıq cütlər arasında oynanılan bir idman oyunudur. Bu növü üçü də olimpiskidir. Amma
yarışlar neçə kateqoriya üzrə keçirilirsə desə, biz 5 kateqoriyanı götürəcəyik. Təklər oğlanlar, yəni mən və rəqibim bir oğlan oynayır qabaq-qabağa. Təklər qızlar, cütlər oğlanlar, yəni 2 dənə oğlan bizdə, 2 dənə oğlan rəqibdə. Cütlər qızlar, 2 qız bizdə, 2 qız rəqibdə. Qarışıq cütlər, 1 oğlan, 1 qız bizdə, 1 oğlan, 1 qız rəqibdə. Yəni yarışlar 5 kateqoriya üzrə seçilir. Bəs badmintonda hansı komandanın valanı oyuna daxil edəcəyi və hansı komandanın meydan seçimi edəcəyi necə müəyyənləşdirilir? Oyunun başlanğıcında püşk atma keçirilir. Bütün idman oyunlarında olduğu kimi badmintonda da oyunun başlanğıcında püşk atma keçirilir. Püşkü qazanan oyuncu servis atışını meydan seçimini, yəni meydançanın hansı hissəsində oynayacağı və qarşılama seçimini edir. Aha, demək meydan seçimi necə müəyyənləşdirilir badmintonda? Meydan seçimi püşk atma ilə müəyyənləşdirilir. Servis atan oyuncu, servis qarşılayan oyuncu hazır deyilsə, servisə başlamamalıdır. Bəli, mən servis atan oyuncuyam. Məsələn, Əli müəllim servis qarşılayan oyuncudur. Əgər Əli müəllim servisi qarşılamağa hazır deyilsə, mən servisi başlamamalıyam. Bəs mən necə bilirəm Əli müəllim servisi qarşılamağa hazırdır, yaxud servisi qarşılamağa hazır deyil? Məsələn, sağla oynayan oyuncu, yəni oyuncu əlini sağla istifadə edir də, raketka sağ əlindədir. Sağla oynayan oyuncu boş olan əli yuxarı önə tərəf saxlayır. Boş olan əli. Əgər mən raketkanı sağ əlimdən istifadə edirəmsə, mənim sol əlim boşdadır və mən əlimi yuxarı önə tərəf qaldırıram. Yuxarı önə tərəf saxlayıram. Bu rəqibə, yəni servisi başlayan rəqibə gözlə deməkdir. Əl aşağı düşən kimi rəqib başlayır oyuna. Demək, necədir proses burada? Əgər sağla oynayan oyuncudursa, sol əli yuxarı önə tərəf saxlayır. Yəni bu nə deməkdir? Servis atan oyuncuya məni gözlə deməkdir. Rəqib gözlə deyirəm və əl aşağı düşən kimi rəqib nə edir? Başlayır oyuna. Yəni servis atışını icra edir. Badmintonda servis atışına vaxt verilmir. Oyunun baş hakimi servisi başlayan oyuncunun oyunu yuvatmasına görə şifahi və rəsmi xəbərdarlıq edə bilər. Yəni bəli, voleybolda servis atışına 8 saniyə vaxt verilirdi. Amma badmintonda servis atışına vaxt verilir. Amma bu sənə o demək deyil ki, sən servis atışını ləngidəsən, yuvadasan. Yəni artıq baş hakim servisi başlayan oyuncunun oyunu yuvadmasına görə şifahi və rəsmi xəbərdarlıq edə bilər. Servis atan oyuncu valanı belindən aşağı tutaraq başlamalıdır. Bəli, valan belindən aşağıda tutularaq başlamalıdır. Servis atışı ilə başlayan və topun yerə düşdüyü an rally hesab edilir. Rally bir voleybolda var, voleybolda bir də badmintonda var. Mən servisi başladım. Setka üzərində oyun gedir, düzdürmü? Mənim valanım rəqibin meydançasında yerə düşürsə artıq bir rally tamamlanıb deməkdir. Badmintonda oyun zamanı oyuncu volanı vuraraq rəqib tərəfə göndərərkən raketka da setkaya dəyərsə, yəni ortadan çəkilmiş setka var, indi meydançanı göstərəcəyik, ortadan çəkilmiş setkaya toxunmaq olmaz. Yəni valanı rəqib tərəfə vuran zaman raketkası ilə birlikdə setkaya toxunursa, bu zaman xal və xal rəqibə verilir, servis rəqib tərəfə keçir. Yəni ortadan çəkilmiş tora toxunmaq olmaz. Əgər biz tora toxunuruqsa, yəni valanı rəqib tərəfə göndərən zaman tora toxunuruqsa, bu zaman xal və servis atışı rəqibə veriləcək. Badminton oyunu 3 setdən ibarət. Yazıram bura. Oyun 3 setdən ibarət. Oyun 3 setdən ibarətdir. Hər bir set 21 xala qədər oynanılır badmintonda. Bizə əsasən rəsmi lazımdır. Yeniyetmələr uşaqlar üçün demirik biz. Uşaqlarda biraz fərqlidir. Amma əsas rəsmi qaydada deyirik ki, oyun 3 setdən ibarətdir. Oyun 3 setdən ibarətdir. Hər bir set 21 xala qədər oynanılır.
rəqib meydançasında valanı yerə salan komanda və ya oyunçu hesabına bir xal əlavə edilir. Baxın, birinci setdə, bax yazıram bura, birinci setdə hesab 20-20 olarsa, birinci setdə hesab 20-20 olduqda 2 xal fərqi ilə üstünlük qazanan komanda seti qazanacaq. Mütləq şəkildə 2 xal fərqi olmalıdır. 2 xal fərqindən. Yəni badmintonda setdə hesab 20-21 bitə bilməz müəllimlər. Bunu yadda saxlayın. 20-21 bitə bilməz. Amma 20-22 bitə bilər. 19-21 bitə bilər. Məsələn 24-26 bitə bilər, 26-28 bitə bilər. Amma voleyboldakı kimi oyun çox uzanmır. Məsələn birinci setdə 29-29 olarsa, burada bir xal fərqi bəli, burada rol oynayır. Əgər setdə 29-a qədər 2 xal fərqi ilə yaranırsa, məsələn necə dedim mən? 21-19, 22-20, 24-26, 28-26 sənin xeyrinədir. Amma artı 2 xal fərqi yox, 1 xal fərqi yaranana qədər hesab gedir 29-29-a gəlib çatır. 29-29-a gəlirsə 30-cu halı hansı komanda qazanırsa, həmin komanda artıq setin nə olacaq? Qalibi olacaq. Bir dənə 1 xal fərqi 29-29-da rol oynayır. Amma bura qədər 29-a qədər sən 2 xal fərqi ilə qabaqdasansa, sən artıq nə olacaqsan? Setin qalibi olacaqsan. Badmintonda demək setdə minimum neçənci xalı qazanan? Minimum 21-ci xalı qazanan setin qalibidir. Maksimum 30-cu xalı qazanan setin qalibidir. Yəni minimum 21-i sən qazanırsan setin qalibisən. Maksimum 30-u qazansan setin qalibisən. Plus da yəni 2 xalı fərqindən oyun dedik 29-29-a qədər gedə bilər. Və 29-29 olarsa 30-cu xalı hansı komanda qazanırsa həmin komanda setin qalibi olur. Badmintonda 3 setdən 2 seti udan görüşün qalibi olur. Badmintonda A və B komandası arasında görüş keçirir. Yazıram, A və B komandası arasında görüş keçirir. A komandası birinci seti udub, qazanır. A komandası ikinci seti qazanır. Artıq 3-cü set oynanılmır. Niyə 3-cü set oynanılmır? Dedi axı badmintonda 3 setdən 2 seti udan görüşün qalibi hesab olunur. 3 setdən 2 set udan görüşün qalibi hesab olunur. Bəs badmintonda 3-cü set nə zaman oynanılır? Badmintonda 3-cü set nə zaman oynanılır? Birinci seti A komandası qazanıb, düzdürmü? İkinci seti B komandası qazanacaq. Hesab 1-1 oldu. Hesab 1-1'dirsə artıq 3-cü set oynanılacaq. 3-cü seti B komandası qazanarsa 2-1 artıq B komandası qalib olacaq. Yaxud 3-cü seti A komandası qazanarsa 2-1 A komandası qalib olacaq. Yəni ümumi görüşdə 3 setdən 2 set udan görüşün qalibidir. Amma setlər bərabərlik olarsa, yəni 1-1 olarsa, 3-cü set hansı komanda qazanırsa, həmən komanda artıq ümumi görüşün qalibi hesab olunur. Badmintonda birinci seti qazanan komanda ikinci seti başlama haqqına sahibdir. Yəni sən birinci seti qazanmısansa, birinci setin qalibisənsə, artıq ikinci seti başlama haqqı sahibi sənə veriləcək. İkinci seti sən başlayacaqsan. İkinci seti qazanan komanda, üçüncü seti başlama haqqına sahibdir. Bəli, birinci setin qalibi ikinci seti başlama haqqına sahibdir. İkinci setin qalibi üçüncü setin başlama haqqına sahibdir. Oyunda 2 seti qazanmış, dedik nədir? Oyunun qalibi hesab edilir. Və bir komanda ilk 2 seti qalib gəlirsə, oyun 2-0 başa çatır və artıq burada 3-cü set oynanılır. Bəs badmintonda meydança, yəni meydançanın dəyişdirilməsi nə zaman olur? Badmintonda meydanda yer dəyişmə, söhbət meydançanın dəyişdirilməsindən gedir. Oyunçuların oyunçuların zonaları dəyişməsindən yox. Badmintonda
meydançada yer dəyişmə birinci setin sonunda. Baxın yazıram. Yer dəyişmə meydançanın dəyişdirilməsi birinci setin sonunda. Birinci setin sonunda. Meydançanın dəyişdirilməsi birinci setin sonunda. Üçüncü set oynanılacaqsa ikinci setin sonunda edilir. Yazıram. Üçüncü set oynanılacaqsa ikinci setin sonunda meydança nə olur? Dəyişdirilir. Bəs üçüncü set nə zaman oynanılır? Üçüncü set hesab 1-1 olduqda oynanılır. Meydançanın dəyişdirilməsinə fərq edilince, yəni valan meydandan çıxdıqda meydan dəyişdirilir, oyun mövcud haldan davam edir. Demək, meydançanın dəyişdirilməsi birinci setin sonunda, üçüncü set oynanılacaqsa ikinci setin sonunda edilir. Bəs üçüncü set nə zaman oynanılır? Hesab 1-1 olduqda artıq üçüncü set oynanılır. Gəldik nəyə? Gəldik badmintonda intervala. Biz buna texniki time-out da deyəcək. Testlərdə sizə bu texniki time-out kimi də qarşınıza çıxa bilər, interval kimi də. Yəni bu sizi çaşdırmasın. Hər setdə 11-ci xala çatdıqda badminton neçə set oynanılır? Badminton oynanılır 3 set. Düzdürmü? 3 set oynanılır. Bəli. Hər setdə 11-ci xala çatdıqda interval baş verəcək. Interval nədir? Yəni fasilə, texniki time-out deyək. Hər setdə 3 setdir də, hər setdə 11-ci xala çatdıqda biz buna deyəcək interval, yaxud da deyəcək texniki time-out. Testlərdə indi qarşımıza nə çıxırsa, elə də qəbul edək. Texniki time-out. Baxın, hər setdə 11-ci xalda interval, yəni fasilə, texniki time-out'a gedir komandalar. Texniki time-out'un vaxtı 1 dəqiqə, yəni 60 saniyədir. Məsələn, A və B komandası arasında görüş keçirilir. A və B komandası arasında görüş keçirilir. Birinci setdə A komandası, yəni hesab belə deyək, onun 9-adır və A komandası xal qazanıb onun 9-adır. Yəni servis atışını yəni A komandası icra edir. A komandası icra edir və xal qazanır. Oldu 11-9. 11-9 olan zaman artıq A komandası 11-ci xalını qazanıb. A komandası 11-ci xalını qazandığına görə texniki time-out'a gedir komandalar. Yəni interval deyək, texniki time-out deyək. Yəni 1 dəqiqəlik texniki time-out gedirlər. Texniki time-out'un vaxtı nə qədərdir? Texniki time-out'un vaxtı olacaq 60 saniyə. Yəni 1 dəqiqə. Badmintonda intervalın, yəni fasilənin bitməsinə 20 saniyə qalmış. 1 dəqiqə verilir axı dedik texniki time-out'a. Yəni 1 dəqiqə 60 saniyə. Texniki time-out'un bitməsinə 20 saniyə qalmış. Hakim oyunçulara anons edərək hər iki komandaya saniyəni bildirir. Yəni 20 saniyə qalıb və 20 saniyədən sonra meydançaya dəvət olunarsınız. Bir də var badmintonda setlər arası fasilə. Badmintonda setlər arası fasilə 2 dəqiqə, yəni 120 saniyə vaxt verilir setlər arası fasilə. Yəni birinci setlə ikinci set arasında 2 dəqiqə fasilə verilir. 2 dəqiqə. Bunun texniki time-out heç bir adət yoxdur. 2 ilə 3 arasında yenidən 2 dəqiqə fasilə. Yəni birinci seti oynadıq. 2 dəqiqə fasilə, ikinci set oynanılır. İkinci seti oynadıq. 2 dəqiqə fasilə, üçüncü set oynanılır. Yəni badmintonda setlər arası fasilə 2 dəqiqə, yəni 120 saniyədir. Badmintonda time-out yoxdur. Bunu yadda saxlayın. Testlərdə qarşınıza çıxar ki, time-out elə bir anlayış yoxdur. Texniki time-out var, amma time-out yoxdur. Time-out hansı idman oyunlarında var? Time-out basketbolda var, time-out voleybolda var, 3-3 basketbolda var, handbolda var, futzalda var. Bir time-out badmintonda yoxdur, bir də futbolda yoxdur. Qalan digər idmanların hər birində time-out var.
Yarışdan əvvəl oyunçuların isinməsinə 3 dəqiqə vaxt verilir. Yəni razminka, bədənin qızışdırılmasına 3 dəqiqə vaxt verilir. Badminton meydançası kort adlanır. Biz 3x basketbol meydançasına da kort deyirik, badmintona da. Yadda saxlayın. Badminton meydançası da kort adlanır. Bir də 3-ün 3-ə basketbol idman oyununda meydançası kort adlanır. Oyuncular meydançaya çağırıldıktan sonra 5 dəqiqə ərzində meydançaya çıxmırlarsa texniki məğlubiyyət verilir. Yəni sən meydançaya çağırılmısansa, korta çağırılmısansa 5 dəqiqə ərzində meydançada olmalısan. Əgər 5 dəqiqə ərzində meydançada olmursansa, sənə nə verilir? Texniki məğlubiyyət. Badminton təklər, cütlər, bir də qarışıq cütlər arasında oynanılan bir idman oyunudur. Biz bunu demişdik. Amma yarış kateqoriyasına gələndə 5 kateqoriyadır. Təklər oğlanlar, təklər qızlar, cütlər oğlanlar, cütlər qızlar, bir də qarışıq cütlər. Əvvəla danışacağıq cütlərin oyunu. İstər təklər, istər cütlər, istər qarışıq cütlərdə meydançanın uzunluğu dəyişməz olaraq qalır. Meydançanın uzunluğu 13 metr 40 santimetrdir. Bura yazıram. Meydançanın uzunluğu 13 metr 40 santimetrdir. İstər təklər, istər cütlər, istər qarışıq cütlərdə dəyişməyən nədir? Meydançanın uzunluğu. Meydançanın uzunluğu 13 metr 40 santimetrdir. Amma meydançanın eni dəyişir. Bəli, meydançanın eni dəyişir. Meydançanın eni dəyişir. Meydançanın eni cütlərdə olacaq 6 metr 10 sm. Bax cütlər, bax bu hissə göstərirəm. Bax bu hissə cütlərə aiddir. 6 metr 10 sm. 6 metr 10 santimetrdir. Metr 10 santimetrdir. Bu hissə isə baxın buradan göstərirəm. Bu hissə isə olacaq neçə? 5 metr 18 santimetr. 5 metr 18 santimetr. Demək badmintonda istər təklər, istər cütlər, istər qarışıq cütlər dəyişməyən meydançanın uzunluğudur. Meydançanın uzunluğu 13 metr 40 sm. Dəyişən meydançanın enidir. Meydançanın eni bax bu hissədən bu hissə qədər cütlərdə 6 metr 10 sm-dır. Təklərdə isə meydançanın eni 5 metr 18 santimetr olacaq. Cütlərin oyununda bir dəqiqə müəllimlər, istər təklərin oyununda, istər cütlərin oyununda valan rəqib tərəfə, yəni servis atışını deyirik. Servis atışı rəqib tərəfə diagonal çarpaz yerinə yetirilir. İstər təklərin oyununda, istər cütlərin oyununda, istər qarışıq cütlərin oyununda valan, yəni servis atışında valan rəqib tərəfə diagonal çarpaz yerinə getirilir. Məsələn, sağ servis zonasındayıqsa rəqibin sağ tərəfinə vurulur. Sol servis zonasındayıqsa rəqibin sol tərəfinə göndərilir. İstər cütlərdə, istər təklərdə, istər qarışıq cütlərdə bu dəyişməz olaraq qalır. Yadda saxlayaq ki, servis atışı rəqib tərəfə diagonal çarpaz göndərilir. Sağ servis zonasından rəqibin sağına, sol servis zonasından rəqibin soluna göndərilir. Oyunun əvvəli deyəndə 0-cı xaldır. Oyunun əvvəlində və cüt xallarda volan meydançanın sağ servis zonasından başlanılacaq. Sağ servis zonasından oyunun əvvəlində və cüt xallarda 2, 4, 6, 8, 10, 12, 14. Yəni cüt xallarda oyunun əvvəlində, yəni 0-cı xalda və cüt xallarda valan sağ servis zonasına rəqibin sağ tərəfinə göndəriləcək. Tək xallarda 1, 3, 5, 7, 9, 11, 13, 15, 17 və s. Tək xallarda valan sol servis zonasından rəqibin sol servis zonasına göndəriləcək. Necə? Baxın,
Püşkatma keçirildi. Meydan seçimi elədik. Seçimi etdik. Valanı biz oyuna daxil edəcəyik servis atışı zamanı. Sıfırıncı xaldır. Sağdan başladım müəllimlər. Bəli. Sağdan hara göndərirəm? Rəqibin sağ servis zonasına. Rəqibin sağ servis zonasına göndərdim. Setka üzərində oyun gedir. Setka üzərində oyun gedir. Və mən xalı qazandım. Bir xal qazandım da düzdür. Bu zaman mən nə edirəm? Servis zonalarının yeri dəyişir. Sağ servis zonası keçir sol servis zonasına, sol servis zonası keçir sağ servis zonasına. Mən keçdim artıq nəyə? Yerimi dəyişdim, xal qazandım. Keçdim bax bura. Artıq mən sol servis zonasından valanı oyuna daxil edəcəm. Sol servis zonasından valanı oyuna daxil edirəm. Setka üzərində oyun gedir və mən xal qazandım. İkinci xalımı. İkinci xalım nədir? Cüt rəqəm olduğuna görə sağ servis zonasından, yəni yerimi dəyişərək sağ servis zonasından valanı oyuna daxil edirəm. Servis atışlarında yenə deyirəm, istər təklər, istər cütlər, istər qarışıq cütlər. Valan. Yəni servis atışı zamanı rəqib tərəfə diaqonal çarpaz göndərilir. Şaquli fiqi yox. Sağ servis zonasına rəqibin sağına, sol servis zonasına rəqibin soluna göndərilir. Cütlərin oyununda servis atan tərəf hər xal qazandığında oyuncular yerini dəyişir. Bəli, sıfırıncı xaldaydım. Bir xal qazandım, keçdim sol servis zonasına. Başladım sol servis zonasından rəqibin sol servis zonasına diaqonal çarpaz servis atışını yerinə yetirdim. Bir xal qazandım, setka üzərində oyun getdi. Bir xal qazandım, orada artıq cüt. Keçirəm sağ servis zonasına. Yəni servis atan tərəf hər xal qazandığında oyuncular yerini dəyişir. Servis atılarkən servis qarşılayan oyuncu deyil də digər oyuncu valana toxunarsa bir xal və servis atışı qazanır. Aha, baxın burada diqqətli olaq. Diqqətli olmaq nəyə diqqətli olaq? Mən sağ servis zonasından oyunun əvvəldə sıfırıncı xaldım. Başlamışam. Düzdür sağ servis zonasına. Hara göndərməliyəm? Rəqibin sağ servis zonasına. Valanı kim qarşılamalıdır? Rəqibin sağ servis zonasında olan oyuncu. Amma mən servis atışını başlayıram. Rəqibin sağ servis zonasında olan oyuncu deyil də sol servis zonasında olan oyuncu valana toxunarsa, söhbət servis atışından gedir. Bu zaman bir xal qazanırıq və servis atışını təkrar yerinə yetiririk. Mütləq şəkildə mən sağdan başlayıramsa, rəqibin sağı servis atışını qarşılamalıdır. Yenə deyirəm, söhbət servis atışından gedir. Servis atışını sağdan başladım. Rəqibin sağı qarşıladı. Setka üzərində oyun gedir. Artıq sərbəst oynaya bilərlər. Yəni mən keçim solun yerinə, sol mənim yerimə bu problem deyil. Amma servis atışı zamanı mütləq şəkildə sağdan başlamışamsa, rəqibin sağ servis zonası valanı qaytarmalıdır. Soldan başlamışamsa, rəqibin sol servis zonası valanı qaytarmalıdır. Əgər sağdan başlayıb rəqibin solu qarşılayarsa, bu zaman bir xal və servis atışı bizə veriləcək. Oyun zamanı raketka və bədənin hər hansı bir yeri setkaya dəyməməlidir. Oyun zamanı rəqibin sahəsində topa müdaxilə edə bilmərik və yaxud tora dəyəriksə, yenə rəqibə bir xal və servis veriləcək. Gəldik kimlərə? Təklərin oyununa. Təklərin oyununda da, cütlərin oyununda da dedik, fərq etmir. Servis atışı rəqib tərəfə necə yerinə yetirilir? Çarpaz yerinə yetirilir. Hər ikisində istər təklərdə, istər cütlərdə, istər qarışıq cütlərdə meydançanın uzunluğu dəyişməz olaraq qaldı. Amma meydançanın eni dəyişir. Cütlərdə meydançanın eni 6 metr 10 sm, təklərdə 5 metr 18 sm-dir. Sağ və sol tərəfdən, yəni təklərə nisbətən cütlərdə bu hissə 46 sm-likdir. Cütlərdə 46 buradan 92 sm edir 6 metr 10 sm. Cütlərdə. Ona görə, amma təklərdə necədir price? Təklərdə həmən hissə aidiyyəti olmadığına görə 5 metr 18 sm-dir. Təklərin oyununda servis atışı rəqib tərəfə diaqonal çarpaz yerinə yetirilir. Oyunun əvvəlində sıfırıncı xalda və cüt xallarda sağ servis zonasından, tək xallarda sol servis zonasından valan oyuna daxil edilir. Servis atan tərəf hər xal qazandıqda oyuncular yerini dəyişir. Oyun zamanı raketka bədənin hər hansı bir yeri setkaya dəyməməlidir. Oyun zamanı rəqibin sahəsində biz topa müdaxilə edə bilmərik.
Yəqin ki, hər kəsə aydın oldu. Təkrar bir də deyirəm, servis atışları rəqib tərəfə diaqonal çarpaz yerinə yetirilir. Sağdan başlamışamsa rəqibin sağı valanı qarşılamalıdır. Soldan başlamışamsa rəqibin solu qarşılamalıdır. Ancaq bu servis atışına aiddir. Servis atışı düzgün icra olunduqdan sonra rəqib komanda tərəfindən tam sərbəst oyunçular valanı vurub valanı rəqib tərəfə göndərə bilərlər. Cütlərin oyununda deyirəm, cütlərin oyununda servis atış zonasının uzunluğu 3 metr 96 santimetr. Baxın, karandaşa diqqət yetirin. Bax, bu hissə var, karandaşla göstərirəm. Bax, bu hissə, bax, bu hissə, bax, bir də bax, bu hissə. Servis atış zonasına daxildir. Çünki servis atış zonasının uzunluğu 3 metr 96 santimetrdir. Bax, göstərdim. Ruçka ilə göstərirəm. Bax, bu hissə 3 metr 96 santimetr isə sağlarda cütlərdə servis atış zonasının uzunluğudur. Təklərdə. Bax, bu hissə var ha müəllimlər, təklərdə. Bu hissə servis atış zonasına daxil deyil təklərin oyununda. Bax, bu hissə. Təklərin oyununda servis atış zonasının uzunluğu 4 metr 72 santimetrdir. Bax, göstərdim. Bax, bu hissə. Servis atış zonasına daxildir təklərdə. Demək, təklərdə bu hissədir servis atış zonası. Cütlərdə bu hissədir. Cütlərdə servis atış zonası uzunluğu 3 metr 96 santimetrdir. Təklərdə servis atış zonasının uzunluğu 4 metr 72 santimetrdir. Niyə? Çünki bu hissə var ha. Təklərin oyununda bu hissədə servis atış zonasına daxildir. Əgər rəqibin valanı bura düşərsə, rəqib xalı götürəcək. Çünki artıq bu meydançanın oyun daxili hissəsidir təklərdə. Cütlərdə isə bu hissə rəqibin valanı bura düşərsə, rəqib xal götürəcək. Amma cütlərin oyununda rəqibin valanı bura düşərsə, xal bizə veriləcək. Çünki artıq bura cütlərdə bura out hissəsidir. Cütlərdə. Aydındırmı? Baxın, badmintonda belə bir proses var. Proses nədir? Bunu da izah edək. Birinci setin sonunda. Baxın, birinci setin sonunda A komandası 21, B komandası 19. Hesab belədir. Birinci setin sonunda A komandası 21, B komandası 19. B komandasının oyuncusu qırmızı vərəqəlik bir qayda pozuntusu edərsə, bu zaman bir xal və servis atışı. Yazıram, bir xal və servis atışı kimə veriləcək? A komandasına. A komandası hesabda qalibdir. 21-19. A komandası 21-ci xalını alanda B komandasının oyuncusu qırmızı vərəqəlik bir qayda pozuntusu edir. Və qırmızı vərəqə qayda pozuntusunda həmişə bir xal və servis sənə verilir. Və mən baxıram, A komandası 21-19. Artıq A komandasının burada xala ehtiyacı yoxdur. 21-19-da birinci setin qalibidir. Bəs o aldığımız bir xal və servis necə olacaq? Aldığımız bir xal ikinci setdə A komandasının xeyrinə yazılacaq. A komandası 1, B komandası 0. Artıq ikinci setdə o bir xal A komandasından yazıldığından A komandası sağdan başlamayacaq axı. 0-cı xal deyil. A komandası sol servis zonasından valanı oyuna daxil edəcək və rəqibə çarpazı göndərəcək. Artıq bir xalı var. 0-cı xalda sağdan başlayırdıq. Hesabda A komandası qalib olduğundan birinci setdə və A komandasına xal lazım olmadığından ikinci setdə A komandasının xeyrinə yazıldı. A komandası 1, B komandası 0 və A komandası bir xalını götürdüyündən artıq valan sağ servis zonasından yox, sol servis zonasından oyuna daxil ediləcək. Badmintonda torun hündürlüyü kənarlarda 1.55-dir. Mərkəzdə torun hündürlüyü 1.52-dir. Niyə kənarlarda 1.55, mərkəzdə torun hündürlüyü 1.52-dir? Baxın, badminton toru voleybolun toru kimi taram çəkilmir. Və taram çəkilmədiyindən görə orta hissə nisbətən bir 3 santimetrlik aşağı düşür. Ona görə kənarlarda torun hündürlüyü 1 metr 55 santıdır. Kənarlarda mərkəzi hissəsi, yenə deyirəm, taram çəkilmədiyindən mərkəzi hissədə tor 3 santimetr aşağı düşdüyündən 1 metr 52 santi isə mərkəzi hissədə torun hündürlüyüdür. Badminton torunun eni, bu torun eni 76 santimetrdir. Torun uzunluğu 6 metr 10 santıdır.
Servis zonasının uzunluğu. Bax burada göstərirəm. Servis zonasının uzunluğu cütlərdə 3 metr 96 santimetrdir. Təklərdə isə bu hissə servis zonasına aid edilməyəcək. Təklərdə bu hissə daxildir. Təklərdə servis zonasının uzunluğu olacaq 4 metr 72 santimetr. Yəni cütlərin oyununda rəqibin valanı bu hissəyə düşərsə cütlərin oyununda artıq biz nə olacaq? Xalı biz götürək. Çünki cütlərin oyununda bu hissə out gedir. Təklərin oyununda bu hissə out gedir. Təklərin oyununda. Sonra badmintonda azad zona var. Azad zona budur. Bax müəllimlər. Azad zona bu hissə var ha. Çəkdim. 1 metr 98 santimetrlik hissədir. Azad zona 1 metr 98 santimetrlik hissə azad zonadır. Aha. Azad zona bu haqda danışaq. İstər təklərdə, istər cütlərdə, istər qarışıq cütlərdə servis açışı zamanı 1 metr 98 santimetrlik azad zona oyun daxili hesab edilmir. Oyun xarici hesab edilir. Və bunu yadda saxlayın. İstər təklərin oyunu, istər cütlərin oyunu, istər qarışıq cütlərin oyunu zamanı. Azad zona 1 metr rəqib üçün 1 metr 98 santimetr rəqib üçün 1 metr 98 santimetr bizim üçün. Azad zona oyun xarici hesab edilir. Yəni sən sağ servis zonasından başladın. Sənin valanın gəldi düşdü birbaşa rəqibin azad zonasına. Servis atışından danışıram. Düşdü azad zonasına 1 metr 98 santimetrlik azad zona. Bu zaman rəqibə 1 xal veriləcək və servis atışı rəqibə veriləcək. Niyə? Çünki servis atışı zamanı ancaq servis atışına aiddir bu da. Servis atışı zamanı 1 metr 98 santimetrlik azad zona oyun daxili hesab edilmir. Oyun xarici hesab edilir. Bunu bu qayda yadda saxlayın. Oyun xarici hesab edilir. Yəni bizim valanımız rəqibin 1 metr 98 santimetrlik servis atışı zamanı azad zonasına düşərsə, rəqibə 1 xal və servis atışı veriləcək. Aha. Və dedik yalnız servis atışı zamanı azad zona meydanın xarici hesab edilir. Oyun ərzində valan və burada tor var da, torun içərisindən keçərsə, yəni torun üstündən keçməlidir, rəqib tərəfə getməlidir. Torun içərisindən keçərsə 1 xal və 1 xal və servis atışı rəqibə keçir. Təklərdə, cütlərdə, qarışıq cütlərdə. Təklər, cütlər və qarışıq cütlərdə. Təklərdə, cütlərdə və qarışıq cütlərdə oyunçu oyun ərzində zədələnərsə, oyunu davam etdirə bilməsə texniki məğlubiyyət veriləcək. Bəli, məsələn, təklərdə onsuz da oyunçu zədələndirsə, oyunu davam etdirə bilmirsə texniki məğlubiyyət verilir. Gəlin cütlərə baxaq. Cütlər 2-nin 2 oynanır axı. 2 nəfər biz, 2 nəfər rəqib. Əgər mənim oyunçum zədələnirsə, mən oyunu davam etdirə bilmirəm. Avtomatik komandaya texniki məğlubiyyət verilir. Badmintonda oyuncu dəyişikliyi yoxdur və bunu da yadda saxlayaq ki, yeganə idman oyunlarından biridir ki, oyuncu dəyişikliyi olmur. Badmintonda meydanda xətlər 4 cm enində sarı və ağ rəngdə olmalıdır. Xətlər meydanın daxili hesab edilir. Beynəlxalq yarışlarda tavanın yüksəkliyi minimum 7, 8, maksimum 9 metr olmalıdır. Gəldik nəyə? Badminton raketkasına. Badminton raketkasının raketkanın çəkisi 75-96 qram. 75-96 qram aralığında dəyişir. Raketkanın uzunluğu. Çəkirik məsəl üçün raketkanı. Aha. Raketkanın uzunluğu 68 cm. Enli yeri bax göstərmişəm. Enli yeri isə 23 cm-dir. 23 cm-dir. Oyuncu oyun ərzində raketkanı dəyişə bilər.
Oyunçunun raketkanı dəyişməsi qayda pozuntusu deyil. Yəni oyun ərzində raketkan zədələndə raketkanı dəyişə bilərəm. Bu qayda pozuntusu deyil. Badminton topu valan adlanır. Yəni badminton valanla oynanılır. Biz buna tük topu da deyirik. Valan qaz tükündən hazırlanır və valan 16 lələkdən ibarətdir. 16 lələkdən. Valanın çəkisi 4.73 5.50 aralığında olur. Valanın çəkisi 4.73 5.50 aralığında olur. Təqribən 4,7-5,5 qram aralığında olur. Valanın hündürlüyü, söhbət valandan gedir, badminton topundan 62-70 mm arasında ola bilər. Valanın uçuş növləri, yəni biz valanı rəqib tərəfə göndərən zaman uçuş növləri alçaq, orta və hündür səviyyədə göstərilir. Və gəldik nəyə? Badmintonda kart sisteminə. Badmintonda 3 kartdan istifadə olunur. Yazırıq, birinci kart sarı kart, ikinci kart qırmızı kart, üçüncü kart qara kart. Aha, 3 dənə kartdan istifadə olunur. Sarı, qırmızı, qara kart. Sarı kart qeyri-idman davranışlarında bir xəbərdarlıq olaraq istifadə olunan kartdır. Oyuna gərəksiz gecikmələrdə, raket fırlatmalarda, pis davranışlar üçün verilən kartdır. Sarı kart alan oyunçunun xal cədvəlində oyunçunun xanasına bu ingilislərin W hərfi qeyd olunur. Sarı kart alanda. Və dedik, sarı kart nə üçün verilir? Oyuna gərəksiz gecikmələrdə, raket fırlatmalarda, pis davranış və davranışlar üçün verilən kartdır. Gəldik qırmızı karta. Sarı kart aldıktan sonra yenə də oyuncu eyni rəftar və davranış nümayiş etdirərsə, qırmızı kart badmintonda aktivləşir. Əgər qırmızı kart badmintonda aktivləşirsə, rəqibə bir xal və servis verilir. Qırmızı kart alan oyuncu meydançanı tərk etmir. Və qırmızı kart haqqında da danışmışdıq ki, əgər qırmızı kartla cəzalandırılırsa, bu zaman bir xal və servis verilir. Qırmızı kart alan oyunçunun xal cədvəlində oyunçunun xanasına F hərfi yazılır. F hərfi. Demək, sarı kart alan oyunçunun xanasına W, qırmızı kart alan oyunçunun xal cədvəlində oyunçunun xanasına F hərfi yazılır. Sarı və qırmızı kart ampayada olur. Yəni meydançada əsas hakim ampayadır. Əsas hakim. Gəldik qara karta. Qara kart ən ağır cəzaya sahib olan kartdır. Badmintonda çox nadir hallarda verilsə də, olimpiyadalarda cütlüklərə belə verilir. Qara kart oyuncuya verildikdə, oyuncu oyundan və turnirdən kənarlaşdırılır, diskalifiyə edilir. Yəni qara kart hansı oyuncu aldısa, oyuncu oyundan, turnirdən nə olur? Kənarlaşdırılır, diskalifiyə edilir. Qara kart referide olur. Sarı kartla qırmızı kart olur ampayada, amma qara kart referide olur. Referide. Badminton üzrə olimpiya oyunlarında yarışları 12 hakim bir referi idarə edir. 12 hakim bir referi. Referi meydanda olmur, stolda, masada oturur. Meydanda əsas hakim ampayadır. Əsas hakim. Meydanda 12 dənə hakim olur. Əsas hakim ampayadır. Sonra servis hakimi var bir dənə. 10 dənə də xət hakimi var. Eləyirəm 12 hakim. Əsas hakim, servis hakimi və xət hakimləri. Meydanda əsas hakim, yəni oyunu idarə edən hakim ampayadır. Referi, məsələn, 4 badminton meydançasında yarış keçirilir. 4 badminton meydançasında. Hər badminton meydançasının ampayası var. Yəni oyunu idarə edən hakimi var. 4 dənə məsəl üçün badminton meydançasında oyuna bir dənə referi nəzarət edilir. Bəli, oyunu ampaya idarə edir. Meydanda əsas hakim ampayadır. Amma ümumi nəzarətçi 4 məsələn badminton meydançasının nəzarətçisi referi və yaxud referi köməkçisi təyin edilə bilir. Yəni bəzən elə bir qərarlar olur ki, məsələn ampaya qərarı biraz yumşaq qərar qəbul edir və referi görür ki, bu yumşaq qərar deyildi, onun üçün çox kobudluq edib. Qara kart göstərir, həmin oyuncu oyundan kənarlaşdırılır. Demək, qara kart olduğu referidə, qırmızı və sarı kart olduğu ampayada, meydanda əsas hakim ampayadır. Əsas hakim ampayadır.
Meydanı 12 hakimi idarə edir. Bir dənə servis hakimi, meydanda əsas hakim umpire, bir də 10 dənə xətt hakimi. Badmintonda olimpiya sistemində uduzan yarışı tərk edir. Xal sistemi tətbiq edilmir. Yəni bu xalla oynanılmır da. Uduzan çıxar sistemi ilə oynanılır. Uduzdunsa nə edirsən? Yarışı tərk edirsən. Badmintonda müdafiə xarakterli zərbələr var. Yəni rəqibdən gələn valana sənin edəcəyin müdafiə xarakterli zərbələrin var. Bunlar hansılardır? Yəni rəqibdən gələn valana raketka ilə sağdan, soldan və aşağıdan zərbə endirilməsi.